Real TV-nin çəkiliş qrupu Qəbələdən xəbər verir. Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva Qəbələdə səfərdə olarkən Nic qəsəbəsində oldular ve qəsəbədə yerleşen Müqəddəs Məryəm Ana Alban kilisəsini ziyaret etdikdən sonra qəsəbənin bir saylı tam orta məktəbində oldular. Hazırda məktəbin ərazisindəyik. Məktəb 1857-ci ildə inşa olunub ve 130-a yaxın şagird burada təhsil alır. Mövcud şəraitlə tanış olduqdan sonra dövlət başçısı yeni məktəbin inşa olunması ilə bağlı qərar verdi və məktəbin ərazisində eyni zamanda idman stadionu da inşa olunacaq. Qeyd etməliyik ki, məktəb köhnə olduğundan burada təhsil alan şagirdlər üçün təhlükə yaranırdı. Eyni zamanda müasir texnologiyaların və infrastrukturun yaradılması şagirdlərin yaxşı və keyfiyyətli təhsil alması üçün hər bir şəraitin yaradılması ilə bağlı mütləq şəkildə kənddə yeni məktəb tikilməli idi. Prezident İlham Əliyev mövcud şəraitlə tanış olduqdan sonra yeni məktəbin tikintisi ilə bağlı qərar verdi. Elə yeni məktəb də bir saylı tam orta məktəbin indiki ərazisində inşa olunacaq. Biz isə Qəbələdən xəbər verməyə davam edirik. Realı izləməkdə qalın.